İndi təqdim edəcəyim xəbərə keçməzdən əvvəl bir xəbərdarlıq edim ki, ürəyi zəif azyaşlıların baxması və qulaq asması qəti tövsiyə olunmur. Bakı Apellyasiya Məhkəməsində xüsusi amansızlıqla qətl hadisəsi törətməkdə təqsirləndirilən 75 yaşlı İdris Məhərrəmov məhkəməsi yekunlaşıb. Biz hadisəni baş verən gündən izləyirik. Əlimizdə olan kadrları bugünə kimi yayımlamamağımızın səbəbi cinayət işi ilə əlaqədar çıxarılan hökmün qanuni qüvvəsini almasını gözləməyimiz idi. Çünki müəyyən məlumatlar istintaq sirri daşıyırdı və məhkəmənin qanuni qüvvəsini almış hökmü olmadan kiməsə cinayətkar, qatil və ya günahkar şəxs deyə bilmərik. Artıq isə məhkəmənin hökmü qanuni qüvvəyə minib. Dəhşətli cinayətin istintaq materiallarını təqdim edirik. Yanvarın 27-si Nəsimi rayonu 4-cü mikrorayon Əliskəndər İskəndərov küçəsinin sakinləri səhəri dəhşətli xəbərlə açıblar. Qeyd edilən ünvanda yerləşən məişət tullantılarının atılması üçün nəzərdə tutulmuş zibil qutularında olan torbalarda doğranmış meyit aşkarlanıb. Dərhal hadisə barədə hüquq mühafizə orqanlarına məlumat verilib. Əraziyə baxış zamanı zibil qutularında olan 4 ədəd kisədə və 1 ədəd sellofan torbada doğranmış vəziyyətdə naməlum qadın meytinin hissələri aşkar edilib. Araşdırmalarla qətlə yetirilən şəxsin 32 yaşlı Banu Məhərrəmova olması müəyyənləşib. İstizlərlə keçirilən əməliyyatla şübhəli şəxs qismində Banu Məhərrəmovanın qaynatası 75 yaşlı İdris Məhərrəmov saxlanılıb. Ailə daxili münaqişə səbəbindən Məhərrəmovlar ailəsində tez-tez mübahisələr olub. Gəlin, qaynata, qaynına və baldız münasibətləri ürəkəsan olmayıb. Sonuncu belə mübahisədən sonra İdris Məhərrəmov gəlinini qətlə yetirib. Hadisə vaxtı İdris Məhərrəmovun oğlu ölkə xaricində həyat yoldaşı Qızıgildə, nəvələri isə digər otaqda telefonla oynayıb. İdris Məhərrəmovun istintaqa ifadəsini təqdim edirik. Düşmançılığım yoxdur, yaxşı ilə öldürmüşəm, canım qutarırsın. Axşamdan saat haldası 10-9 bu aralardaydı. Gəldi ki, mən uşaqlar da ver ki, çıxsın gəlsin, qapınlaş, mən deyir, gedirəm şeyə, gəzməyə. Dedim ki, işim var, gedirəm ora. Mən də buna dedim, ay bala, bu vaxtda sən gəlin ayıbdır, gəlin qaydarsan. Sən indi mənə qızımı qovaladın. Alvadı çıxartın evdən, indi də mənlə başlayırsan, bu ayıbda axı sayı yaraşan şeylərlə axı. Arayı bir daha eləyədən, arın çıxdı qaçdı məsələn burada. Evdə kim var idi hənum var? Heç kim yox idi, heç kim yox idi. Uşaqlar idi, bir də siz idiniz. Uşaqlar idi, mən idim, bir də bana idi. Mən əşim, uşaqlara axı çaldım ora, bu telefonu da verdim ona, telefon, dedim bana oynar. 25-i günü? 25-i akşam idi da, 25-i akşam idi. Uşaqlar getdi, onlar məşğul olub, telefonla oynayanda, da mən gəldim, mənə dedim, bana, da ayıqdır, da bu söhbəti qutaraq burada. Gözləm, şu axşamdır, uşaqlar da götürürəm. Bu nəsə fikirləşdə çıxdı getdi. Fadəzdə nə göstərmişsiniz deyil? Mən özüm, hara geçsəm özüm biləcəm. Mən uşaq deyiləm ki, mən özüm özümü idarə eləyə bilirəm daha. İdarə eləyə bilirəm. Gedəcəm də, gələcəm də. Sən də mənə söz deyə bilməyəsən. Deyərsən, cavabı da alarsın. Da mən də bundan sonra bir söz demədim, yendim aşağı. Nə fikirləşdiniz burada bəlkə? Öldürmək, başqa şey yoxdur. Başqa şey yoxdur. Mənim fikrim axşamdan elədi. Mən fikrimi qoymuşdum buna, nəsə mən elə bir şey vaxt tapım ki, bu mənim əlimdə şeyləyə görməsin. Çünki o mənim yıxardı yerə, mənim əşəz boğardı da. O məndən canlıdır, mənim də küdüm çatmadı da. Ne elədiniz buyurun, deyin. 8 burda idi. 8-in formasını da deyə bilərəm. Göstər. Belə idi çəkil, belə, eni bilə. Kiləşdim ki, əgər buna mən yaxınlaşsam, o mühatələ şəxsə... Yox, hələ harada dayanmışdı, onu təsbir edeyim də, belə gəldiniz. Mən belə gəldim. Harada idi Banu Məhərrəmov? Banu durmuşdu o otağında. Gedin, göstərin zəhmət olsun. Belə dedim, nə yəni, yemək zəhmət vaxtıdır. Aşpatat dedim, sənə nə var, sən gedin işinlə boşdan, mən işimə qarışmış. Çöndür siz telefonu deyə? Yox, çöndür, elə izu belə idi. Belə tutdum, buradan vurdum, bir də belə vurdum. İki dəfə vurdu, çəkildi. İki dəfə vurdum. Sonra elədi, yıxıldı bura. Bura. Yıxıldı bura. Bəli. Bir daha ürəyi zəif və azyaşlıların ekrandan uzaq əyləşməsi tövsiyə olunur. Ha, belə. Apardım, burada xalçanı qatdalamışdım, da burada. Gətirdim, baxdım, yıxdım bura bu. Bura yıxandan sonra getdim, xunuya. Buradan bıçağı götürdüm, buradan, bıçağı. Vuran kimi belə tərpandı. Səsi gəlirdi bəs siz bıçağı vurana kimi? Vuran kimi gəldi da. Yox, vurana kimi səsi çıxırdı. Çıxmırdı, üşü getmişdi. Hala gəldi vurdu. Hep 5 tane, 6 tane böyle vurdu. Vurandan sonra, durdum böyle baktım bir xeyir, durdum baktım. Baktım sesi yok. Çok fikirleşenden sonra dedim yok. Polis gelecek, nevelerim birden gelir, korkar. Ama bu kapı bağlamıştı. Bu kapını. Bir de uşak da çıkıp, bir de çıkıp, ehliyat edip bağlamıştı. Getmedim. Başladım burada bunu, da mecburum. Çağla
Kesmeye. Bunu kestim buradan. Yedim daha bana. Koydum bunu bu tarafa. Bak buraya. Çünkü o kan gelir değil. Dedim o tarafa gitmesin daha. Evet. Ondan sonra bunu kestim böyle. Bunu da 12 mi daha ilerledi. Şey, buradaydı, buradan daha. 5 taneydi, 4 taneydi. O böyle. Götürdüm gittim buraya. Çoktan köhne baltaydı, çoktan kalmıştı. O baltanı buradan götürdüm, bak buradan. Bir tane, iki tane vurdum, temiz sümüye vurdum daha. Sümüye, arası. Onluğun bak buradan, onluğadan, onluğa asılı bak buradan. Evet, içeri tarafı. Evet. Buradan böyle vurdum, bir daha vurdum, asılım orada. Şimdi meşhurda tık kırıldı, sümük kırıldı. Evet. Sürçüm vurdu. Buradan da kestenden sonra evet. Yine burada bir sümük var. Baltayla da vurdum, sümük kırıldı. Evet. Kestim öyle, koydum öyle o kadar, otur. Kaldı orada. Bağladım, bağ vereceğim. Bu da geçti. Kula bakıyorum, güzelim sömür. Bu memnunum, dedemin evini yıkarsın. Gördüm onun kulağını kestim. Bunu kestim. Baktım. Söylemeyeceğim dedi buna. Buranı da kestim. Sonra burnunu kestim. Böyle baktım, gözüne de vurdum böyle bıçağını. Niye de vurdun gözden, gösterdin? Tabii böyle de, böyle de, her burası böyle vurdum. Evet. Sonra böyle de vurdum. Baktım yok şey, hissim soymuyor, hissim soymuyor. Başka fikirle bunu eylemiyorum, birden dersiz böyle. Bunu geçe başladım, kaşın yoktu, kaş tarafını. Evet. Sağa sattım, başını öyle geçe, kesin. Baktım başına, bunların hamısını çıkarttım. Kulağı çıkarttım, koydum, onu attım oraya, o paltalarımı giydim. Kendine evet. Çıktım, gittim başını koydum ona, çıkam gittim. Hadise zamanı elinizde bu paltalar. Bu paltalar. Neyin yediler burada? Aynen öyle, telefonu ölürler de uşak telefonla yine. Baba telefon dedim bana, verdim ona, ikisi de burada bakardı. Evet. Ben de orada şimdi gördüm. Cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Nəbiyevin sədrliyi ilə baxılıb. Xüsusi amansızlıqla qəsdən adam öldürmə və qəbir və ya meyit üzərində təhqir edici hərəkət etmədə təqsirli bilinən İdris Məhərrəmov 18 il müddətinə azadlıqdan məhrum edilib. Verilən cəzadan narazı qalan İdris Məhərrəmov hökmdən apellyasiya şikayəti verib. Hakim Ziya Şirinovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin apellyasiya şikayəti təmin edilməyib.